Mənim adım bilirsiniz İlkin Üstəmzadə. 92-ci ildə anılmışam Gəncə şəhərində. Ailəm Qarabağdan məcburi köçkün olaraq birinci Gəncəyə gəlib, sonra Gəncədən Bakıya gəlmişik. Mən Gəncədə oxumuşam orta məktəbi, birinci sinif orada getmişəm. Sonra Bakıya gəlmişik, 17 saylı orta məktəbdə ibtidai təhsili bitirmiş, orta məktəbi bitirmişəm. Ondan sonra İqtisad Universitetinin İdarə Etmə Fakültəsinə daxil oldum 2009-cu ildə. 2013-cü ildə 4-cü kursda olanda da həbs olundum. Universitet təhsilim yarımçıq qaldı. Mənim ictimai siyasi prosesdə qoşulmağım əslində düzdür. Cəmiyyət tərəfindən daha çox tanınmağım 2013-cü ildə o əsgər önlərinin son aksiyası ilə başladı. Amma belə ümumiyyətlə, ictimai proseslərə qoşulmağım 15 yaşımda birinci dəfə olmuşdu. 2007-ci ildə Ukrayna meydanında Müsavat Partiyasının mitingi var idi. Səhv etmirəmsə, neftin qiymətinin qalxmağı ilə bağlı idi. Və orada o meydanı təmirat ilə bağlamışdılar, yer vermemiş, amma sonra icazə verdilər. Mən də həmin mitingdə getdim, iştirak elədiyim. Həmin miting deməli, həmin miting 2 saat davam elədi. Hətta belə bir hadisə baş vermişdi orada. Deməli, mitingdən sonra gəldilər bayraqları götürməyə. Mən cibimdə pul var idi, amma az var idi. O pulun hamısını verib o pulun hamısına bayraq almışdım. O pula bayraq almışdım, Azərbaycan bayrağını almışdım. Mitingə də piyada geyib gəlmişdim. Əhmətlidən düz Ukrayna meydanına qədər də. Çünki yol pulunu almamışdı üstümdə. Mitingin axırında gəldilər ki, bəs bayraqları yığırıq. Sən də ver bayrağı. Dedim, hara verim, mən bu axırıncı pulumla bu bayrağı almışam. Sonra getdim, yaxınlaşdım Arif bəyə, Arif Azlıya. Onda düzdür, başqan İsa bəy idi. Amma Arif bəyə yaxınlaşdım. Arif bəyə yaxınlaşdım, dedim, bəs Arif bəy, bəs belə bir məsələ var. Bəs bu bayraq mənim öz bayrağımdır. Bəs mən özümlə gətirmişəm də. Arif bəy də o yandaşına söylədi ki, şahin bayrağından işiniz olmasın. Öz bayrağımı gətirdim, indiyə kimi evdə də o bayraq məndə. Birinci mitingdə onu da iştirak eləmişdim. Ondan sonra olub, birinci dəfə aksiyalarda iştirak eləmişəm, amma hə, yəni belə deyim, o publik olaraq tanınma 2011-2012-ci ildə İqtisad Universitetində o baykot aksiyalar oldu. Orada iştirak elədim, təşkilatçı kimi korpusda, öz tədris binamızda koordinatoruz elədim o aksiyada. Sonra bu mitingin təşkilatçısı oldum. Ondan sonra İsmailda və Binədə baş verən hadisələrlə bağlı dəstək aksiyonu təşkilatçı oldum. Ondan sonra martda miting, sonra universitetlərdə o tələbələrin boykot aksiyasının ümumi Azərbaycan universitetləri üzrə təşkilatçılarından biri idim. Ondan sonra bu daha bir dənə miting 10 martda, onun əsas təşkilatçısı idim. Sonra bu 30 aprel mitingində mən təşkilatçı olmadığım halda təşkilatçı adı ilə tutdular, həbs elədilər. Ondan sonra həbsdən çıxandan 2 gün sonra təzədən həbs elədilər. Birincisi, bir şey deyim sizə, ümumiyyətlə, heç mən gözləmirdim o boyda effekt versin. O, yəni, planlaşdırılmış bir şey deyil, də spontan bir şey idi. Sadəcə həmin vaxt cəmiyyətdə ictimai qəzəb o qədər böyük idi ki, elə alındı. Və yəni, təsəvvürüm, bu, mən istintaq vaxtı, həbsxanada olanda, yəni, o cinayət işi vaxtı həbsdə olanda, yəni, dəfələrlə soruşdular ki, necə olur ki, Azərsel şirkəti misal üçün, mənə deyirdilər ki, bir layihəyə 100 min manat pulxa işləyir reklamına. Onlar deyir, heç bir deyir, insanlara zərər gətirməyəcək, insanlar ancaq tutaq ki, uduş gətirə biləcək lotereya xarakterli bir yarışmaya 100 min nəfərdən artıq dəvət eləmir, eləyə bilmirlər. Deyirsən, deyir, Dubinkanın altına mitingə, icazəsiz mitingə insanları çağırırsan və 350 min nəfərə çağırış gedə bilir. Bunu necə eləyirdin? Mən də onlara heç cür başa sala bilmirdim ki, yəni bu təkcə məndən asılı olan bir şey deyil. Mənim profilimdə 2000 adam var, onlara dəvət eləyə bilərəm uzaq başı. Tutaq ki, 3-5 min izləyicim var, paylaşa bilərəm, onlar dəvət eləyirlər. Necə yəni, əsker? Hamı bir-birinə. Üst-üstə 16-17 nəfər ölmüşdü və o aksiyadan sonra hə, mənə biraz izlədilər filan. Sonra növbət aksiyalardan qabaq 1-2 dəfə həbs elədilər inzibati olaraq. Amma sonuncu 10 mart mitingindən sonra artıq MTN-dən baş prokurorluq rəsmi şəkildə cinayət işi başladı. Gördülər ki, biz dayanmırıq və o cinayət işindən sonra 8 nəfər, 7 nəfər həbs olundu. İlk olaraq 3 nəfər həbs elədilər, Bəxtiyar Şahin Məmməd. Onlardan işgəncə ilə ifadə aldılar yerdə qalan 4 nəfərin əleyhinə. O 4 nəfəri də həbs elədikdən sonra axırıncı saxladılar məni. Mən sözün açığı birinci həbs eləmək istəmirdilər.
bir neçə dəfə çağırdılar prokurorluğa, xəbərdarlıq elədilər. Özləri də açıq şəkildə dedilər ki, bu cinayət ki, onsuz da kifayət qədər səs-küy yaradıb. Bizim siyahımızda 32 nəfər adam var idi. Amma o 7-də dayanmışıq biz dayanmaq istəyirik. Çünki yuxarıdan deyilib ki, dayanın. Yəni 8-ci adamın olub-olmaması biraz sual altında idi və bunların əsas hədəflərindən biri də o idi ki, tutaq ki, mən burada əsas təşkilatçı idim bu miting vaxtı. Məni həbs etməyib, belə deyim də, cəmiyyətin gözündə bir satqın, xain bir obraz yaratmaq. Və yəni 2 ay onu gözlədilər və başladılar onun üstündə işləməyə. Artıq sosial şəbəkələrdə onun üzərində, hətta müxalif özünə müxalif deyən adamların arasında belə gördüm ki, bəlirli kəsim artıq başlayıb. Mənlə bağlı təbliğat ki, falan kəsi niyə tutmurlar? Ki, yəni insanların beyinlərində o sual işarəsini yaratdılar. Amma sonra tutdular digər uşaqları çox qısa bir müddətdən sonra, yəni mənim həbs müddətimlə müqayisədə qısa bir müddətdən sonra azadlığa buraxdılar, amma məni 6 il saxladılar. Hansı maddə ilə sənə? 220, 221, 228-ci maddələrlə iş verdilər. Amma istintak dövründə müxtəlif ittihamlar var idi cinayət işində. Narkotik var idi, sonra silah hazırlama var idi, silah müəssisəsi saxlamaq var idi. Yəni müxtəlif ittihamlar var idi. Belə ümumi ittihamlar nə idi? Xuliqanlıq, polisə müqavimətlə təkrar xuliqanlıq, kütləvi yanğınların, partlayışların törədilməsinə hazırlıq. Bir də mütəşəkkil cinayətkar dəstə. Sən daha əvvəlki məsələlərində məsələn deyirsən ki, 6 il öz üzərində çalışıbsan, qaldığın yerdən yox. Yəni ki, o çalışdığın yerdən davam edəcək. Həbsdə olan insan nə qədər özünü inkişaf etdirə bilər? Bu 6 ildə özünü nə qədər inkişaf etdiribsən və nə cür davam edəcəksən? O özümü nə qədər inkişaf elətdirdiyimi özüm deyə bilmərəm. Bilmirəm indi, yəni o kənardan daha yaxşı görsənər. Yəni, mən nə qədər inkişaf eləyə bilmişəm, ya inkişaf eləyə bilməmişəm. Amma mən o 6 ildə bacardığım qədər çalışdım ki, o boş vaxtdan istifadə edeyim. Həm oxumaq üçün, həm düşünmək üçün. Biz həbsxana elə bir yerdir ki, orada vaxt nə qədərdirsən var və üstəlik də yəni, o, belə deyim, azadlıqda insan həqiqətləri görə bilməsinə mane olan böyük ölçüdə. O oxşar düşüncəli dost çevrə yoxdur həbsxanada. Həbsxanada sən təksən, uzaqbaşı 2 nəfər, 3 nəfər var. Sənə bənzər düşüncə də. Və hadisələri təhlil eləmək üçün gözün o qarşısını örtən duman elə bil yoxa çıxır. Yəni, insan başlar artıq həqiqəti mütləq şəkildə görməyə. Analizlər daha həqiqətə yaxın olur. Prosesləri qiymətləndirmək daha həqiqətə yaxın olur. Və eyni zamanda da, məsələn, oxuduğun kitabları həbsxanada daha rahat dərk eləyirsən, nəinki çöldə. Azadlıqda olanda, məsələn, oxuduğum kitablar var idi, onları təkrar-təkrar bir neçə dəfə oxudum həbsxanada. Gördüm ki, yox, həbsxanada oxuyanda tamam başqa effekt verir də, yəni o kitabı artıq tam mənimsəyə bilirsən. Azadlıqda oxuyursan, gedir. Tutaq ki, müəyyən bir vaxtım var, boş vaxtım kitab oxumaq üçün, oxudun, o vaxta sıxışdırırsan. Həbsxanada elə deyil, el olur ki, məsələn, bir kitabın üstündə bir ay işləyirsən, oradan qeyd edirsən, buradan qeyd edirsən. Tutaq ki, hər tərəfin qeyd edirsən, konspekt düzəldirsən, təzədən bir dəfə oxuyursan, axırdan əvvəl oxuyursan, əvvəldən axıra oxuyursan, yəni necə rəyin istəyir oxuya bilirsən. Və üstəlik də həbsxanada məsələn o imkan daha genişdir, tutaq ki, o vaxt ayırmaq üçün, misal üçün, bir şey oxuyursan məsələn, tarixdəki X müharibə, tutaq ki, o tarixdəki X müharibədə iştirak eləmiş dövlətlər. Məsələn, onunla bağlı Azərbaycan dilində düzdür. Vəsait az da olsa, xaricdən türk dilində vəsait gətirirsən kitab. Başlayırsan daha geniş hissədən oxumağa. Hə, orada belə olub, belə olub, belə olub. Başlayırsan bugünkü proseslərlə müqayisə eləməyə, ümumiyyətlə o təhlil eləməyə. İstər-istəməz o insanın o baxış qabiliyyətini, belə deyim, baxış bucağını dəyişdirir. Universitetə təhsillə bağlı müraciət elədim. Orada mənə normal qarşıladılar universitetdə. Dedilər ki, səni bərpa eləyə bilərik, heç bir problem yoxdur. İyun ayında və ya sentyabrda gəl, bərpa eləyək. Amma bir məsələ var, mən universitetə qəbul olunanda ödənişsiz əsaslarla qəbul olmuşdum. Belə deyim, daha yüksək bal yığmışdım. Ona görə ödənişsiz oxuyurdum. Amma mənə dedilər ki, indi sən bundan sonra bərpa eləyib davam elətdirmək istəyirsənsə, ödənişsiz oxuyasın. Özdə bizdə İqtisad Universitetində mən girdiyim vaxt bizim fakültənin təhsil haqqı 1200 manatdır idi. Yəni, indi təhsil haqqı olub 3000 manatdır. Mən o fənləri oxumaq istəsəm, 3000 manat olacaq. Yəni, Cem Yılmaz demiş ki, ən azından universitet, yəni İqtisadiyyat Universiteti mənə o minimal təhsil verib də, yəni başa düşə bilim ki, mənə deyəsən,
qazlamaq istəyirlər. Həbsxanada inkişaf növləri varmı? Necə inkişaf etdirə bilər insan özü? Məsələn, sən deyirsən ki, mən kitab oxuyurdum. Buna mane olurdularmı? Yoxsa insan ümumiyyətlə həbsdə özünü yəni, necə inkişaf elətdirə bilər? Ki, o 6 ili məsələn itirməsin. Belə deyim sizə, yəni, itirməsin deyəndə yəni, mümkün deyil ümumiyyətlə tam itkilərsiz həbsxanadan çıxmaq, amma yəni, qazanmaq mümkündür. Yəni, dil öyrənmək olar, kitab oxumaq olar, sənətli filmlərə baxmaq olar, kinolara baxmaq olar, mədəniyyət səviyyəni artırmaq olar. Yəni, həbsxanaya girib çıxan insan yəni, elə istəsə, yəni, onun üzərində əzimdən çalışsa, mən məsələn bunu eləmədim, yəni, çox əzimdən, əzim göstərmədim, yəni, orta, yəni, mümkün olduğu qədər çalışırdım ki, faydalanım, amma var idi, bizdə həbsxanada da insanlar var idi ki, yəni, girirdilər və yəni, elə bil ki, tutaq ki, böyük bir dənə akademiyanı oxuyub qutarırdılar. Bizdə bir nəfər var idi həbsxanada, 10 il qaldı, 10 il həbs cəzası almışdı, 10 ildə günə gün qaldı həbsxanada. Həbsxanadan çıxanda İspan, İtalyan, Fransız, İngilis dillərini öyrənmişdi tam. Və yəni, adi yəni, cinayətlə həbs olunmuşdu. Yəni, siyasi motivli deyildi, qəsdən adam öldürməklə həbs olunmuşdu. Amma yəni, 10 ildə 4 dənə dili normal səviyyədə öyrənmişdi və yəni, çıxan kimi çox rahatlıqla özünə iş tapdı. Çox rahatlıqla. 4 dənə dili öyrənmişdi. Üstə gəldi, yəni, mən bir dəfə onun içərdə o sənətli filmlər olan o qutusuna baxdım. 300 dənə disk hərəsində də bəlkə bir 10 dənə, 8 dənə sənətli film. İspan dilində, İtalyan dilində. Eyni bir sənətli filmin, tutaq ki, 4 dənə dildə olan versiyaların gətirdirirdi. İstifadə edirdi o vaxtdan. Həbsxanadan o mani olmağa gəlincə, o kitabı falan ümumiyyətlə, heç bir problem yaratmırdılar. Bir dənə, belə deyim, o radikal sol ədəbiyyatı, ultrasol ədəbiyyatına, bir də radikal din ədəbiyyata maniələri yaradırdılar, onlara icazə vermirdilər. Amma başqa kitablara, bir problem yaratmırdılar. Həbs olunmasaydın, bəs planlar nədir? Yəni, sözür ki, sən düşünmürdün ki, həbs olunacaqsan. Sənin də bir gənc kimi planların var idi. Düşünürdün ki, universitetdən sonra nəsə edəsən, ya ümumiyyətlə, hər hansı yəqin ki, kariyera başlanğıcına bəlkə başlamışdın, bəlkə planlayırdın. Nə kimi planların var idi? Bilirsiniz, mən sözün açıb plan qurmadan yaşayan adamam. Sadəcə düşüncə olaraq beynimdə 2 dənə alternativ, yəni bir-birindən 180 dərəcə fərqlənən düşüncələr var idi. Bir hissəsi oydu ki, yəni iqtisadiyyat təhsili davam elətdirim və planlarım var idi ki, universiteti bitirdikdən dərhal sonra belə deyim, normal, amma part-time bir iş tapım və kursa gedim, başlayım davam elətdirməyə ingilis dilin və normal səviyyəyə çatdırandan sonra TOEFL və IELTS imtihanı verib Maastricht İdarəçilik Məktəbinə gedim. Orada magistraturana davam elətdirim. Alternativ bir buydu. İkinci alternativim də beynimdə bir düşüncə var idi ki, ümumiyyətlə, iqtisadiyyat təhsilinin yəni, mənim xarakterimə uyğun olmayan bir şey olduğunu düşünürdüm. Və yəni, fikirləşirdim ki, bu təhsili sadəcə diplomu alım, bitirim, qutarsın, geçsin. Gedim sıfırdan Avropa ölkələrindən birində, ya Amerikada kino rejissorluq təhsili alım. Belə bir fikir də var idi, amma yəni, artıq onlar yəni, bitib də, yəni, çünki artıq çox gecdi onlar üçün, yəni, onlar haqqında düşünmək üçün ümumiyyətlə. Niyə? Həm yaş keçib, həm uzun illər keçib, sıfırdan indi gedib başlamaq falan yəni, xeyli vaxt ötüb də. Yəni. Və oturanda məsələn düşünürsənmə ki, hə, səndə o güc var, gedib davam edəcəksən, oxuyacaqsan, sonra kariyer arzulasan, kariyerə quracaqsan? Bir siz, yəni, təhsil mütləqdir, yəni, istənilən adam üçün. Yəni, heç kim deyə bilməz ki, hə, mən kifayət qədər oxumuşam, mənim üçün artıq kifayətdir. Çünki insan nə qədər çox oxusa, hər dəfə oxuduqca dərk edirsən ki, sən ümumiyyətlə, sənin bilgin necə məhduddur da. O insan dərk edir və yəni, mən düşünürəm ki, təhsil davam elətdirmək mənim üçün mütləqdir və yəni, hə, ona özümdə güc hiss edirəm ki, yəni, davam elətdirəcəm. Azərbaycandakı universitetin sözünü açıq əsas mənə sənədi lazımdır ki, gelib xaricdə davam elətdirə bilim. Amma belə deyim də, yəni istəmirəm ki, təhsilim sadəcə İqtisad Universitetinin təhsilindən bitsin. Bəs xaricdə oxumaq arzunun məqsədi nədir? Daha yüksək təhsil almaq, yəni kadr olaraq daha yüksək savada
malik olmaq. Bir də bir şey deyim, məsələn, həbsxanadan çıxandan cəmi bir həftə sonra mən Azərbaycandakı investisiya şirkətlərindən birinin təlimləri var. O təlimlər üçün müraciət etmişəm, artıq mənə zəng edəyiblər və mən maliyyə sektorunu birgə əməliyyatları və bu barədə olan təlimləri ilk olaraq o basic səviyyədən başlayıb, ondan sonra planlaşdıram ki, normal səviyyədə öyrənim. Çünki bu dünyada bugün və gələcəkdə daim aktual olan və olacaq yəni bir sahədir. Və yəni Azərbaycanda o sahə çox zəifdir, yəni hələ lazım olan kadrlar yoxdur. Mən məsələn, istəyirəm o sahəni öz üzərimdə inkişaf elətdirim. Həbsxanada onunla bağlı bir-iki dənə kitab oxumuşam və üstəlik dünya birjasını falan daimi şəkildə izləyirdim. Bütün fond indekslərini, valyutaları, qiymətli kağızları, bundan başqa metallar, müxtəlif ölkələr arasındakı o iqtisadi münasibətlər, onun birjəyə təsiri falan, siyasi proseslərin təsiri, onları müntəzəm şəkildə izləyirdim. Demək olar ki, həftədə 2 dəfə, 3 dəfə onunla bağlı müxtəlif mənbələrdən öyrənirdim, maraqlanırdım, radioda qulaq asırdım, televiziyada baxırdım. Və onunla bağlı bir-iki dənə kitab da oxumuşdum, amma düşünürəm ki, yəni o çox azdır. Davam elətdirməliyəm mütləq. Peşəkarlar tərəfindən o təşkil olunan kurslarda iştirak eləyəcəm. Mən həbsxanada normal vaxtlarda, yəni həmişə əhval-ruhiyyəm çox yüksək olurdu və yəni həbsxanada mənim o bezikdiyim, tıncıqdığım dönəm çox az olurdu. Hə, hərdən elə olurdu ki, məsələn, var güc üzərindən üstümə gəlirdilər. Məsələn, bir dəfə elə oldu ki, artıq məcbur qaldım ki, qışqırım ki, yəni artıq çünki hiss eləyirdim o gücü öz üzərimdə. Yəni, bütün gücləri ilə gəliblər. Amma yəni, o konkret hallarda olurdu da, konkret siyasi proseslər ərəfəsində konkret siyasi gediş xarakterli adımlar olurdu. Amma ümumilikdə yəni, bizim həbsxana periodumuzda əhval-ruhiyyəmiz çox yüksəkdir. Hətta məsələn, belə bir şey deyim sizə, bizim yanımıza, mənim yanıma gələn vəkillərə mən çox vaxt deyirdim ki, yəni, mənim yanıma gəlib vaxt itirməyin də. Yəni, mən artıq neçə illərdə həbsxanadayım, mənim üçün problemli bir şey yoxdur. Siz yeni həbs olunan adamlara gedin, müdafiə edin və onlarla daha çox görüşün. Onların motivasiyaya, vəkilin də görüşünə, dəstəyinə daha çox ehtiyacı var. Hapsı deməyək, çünki mən məsələn, həbsxanada çox qorxdum. İnqilab sözündən və inqilab senaristindən. Niyə? Çünki Azərbaycan müsəlman cəmiyyətidir. Mən çox təəssüfləndim ki, biz müsəlman cəmiyyətində yaşayırıq və müsəlman cəmiyyətlərinin o bəzi proseslər üçün yararlı olub-olmadığı mənim beynimdə hal-hazırda sual məsələsidir. Xüsusilə Türkiyədə baş verən proseslərdən sonra və biz yəni İran sərhədində yerləşirik. Və inqilabi senarilər nələrə gətirib çıxarda bilər? O birinci özümüz düşünməliyik məncə. Amma təbii ki, mən öz ölkəmdə ciddi dəyişikliklər istəyirəm. Yəni, bu dəyişikliklər üçün də bundan sonraki müddətdə əlimdən gələn fəaliyyəti göstərəcəm. Bəs belə bir cəmiyyətdə bacarmaq olarmı? Bilirsiniz, nəyisə dəyişməyin asan olduğu cəmiyyətlərdə o dəyişiklik üçün mübarizə aparmağa nə var ki? Yəni, məsələ o imkansız sınamaqdadır. Hə, bizdə indi imkansız kimi görünür bəzi şeylər, amma yəni, əsas o imkansız sınamaqdır. İtkilər çox böyük olur, qiymət çox böyük olur. Yəni, belə cəmiyyətlərdə nəyisə dəyişməyə cəhd eləməyin, amma yəni, istənilən halda daha çox sənə çətin gələn nədir? Məsələn, nəyisə dəyişmək istəyirsən, istəyirsən ki, daha yaxşı yaşayaq, istəyirsən ki, haqsızlığa göz yummayaq, amma düşünürsən ki, alınmaz. O alınmazı düşündürən nədir? Bilirsiniz, əslində mən o qədər pesimist deyiləm. Sadəcə, ümumiyyətlə, dünyada yəni, ideal deyilən bir şey yoxdur. Sadəcə o ideala həddindən artıq çox yaxınlaşan cəmiyyətlər var və bir də ümumiyyətlə o idealdan 100 minlərlə kilometr uzaqda olan cəmiyyətlər var da. Bizdə çox pisdir vəziyyət. Və bizdə o dəyişdirməyin ən böyük çətinliyi ondan ibarətdir ki, o dövlət qarşısında, dövlət qurumları qarşısında hansısa məsələləri qaldıranda əksər hallarda elə bir şey hiss edirsən ki, sanki qarşındakı daşdır da, yəni bir daşa dəyir. Sənin o qışqırtının səsin daşa dəyir qayıdır. Reaksiya görə bilmirsən. O böyük ölçüdə insanları ruh düşkünlüyünə sala bilir. Sonra həbslər, repressiyalar. Çox az bir kəsim insan var ki, məsələn, o həbsxanada ya inzibati həbs olsun, uzun müddətdə həbs olsun, o həbslər artıq həmin adamlar üçün çox normal, adi bir şey kimi gəlir. Yəni, hələ də o cəmiyyətin gözündə müəyyən qədər o həbsdən
qorxu, həbsdən narahatçılıq, həbsxanadan əlavə, yəni həbsxanadan qorxan əslində daha azdır. Nəinki insanların çoxu işini itirməkdən və az qalmaqdan qorxur. Və hakimiyyət də elə bir mühit yaradıb ki, bu gün Azərbaycanda hakimiyyətə qarşı ictimai siyasi fəaliyyət göstərən şəxslər tam iqtisadi blokada şəraitində yaşasınlar. Və imkan vermir. Ona görə də, məsələn, o cəmiyyətdə o bəzi dəyişikliklər üçün hələ insanlarda o xof qalır. Amma mən düşünmürəm ki, yəni, bizdə nə isə dəyişmək çox çətin olar. Yəni, bizdə də dəyişmək mümkündür. Bəs səndən sonraki hazırda, məsələn, özünü inqilabçı sayan gənclər və yaxud bu yolda təzə-təzə addımlayan, nə isə dəyişmək istəyən gənclər ümumiyyətlə təcrübəli bir insan kimi nə demək istəyirsən? Təcrübəli bir insan kimi olaraq birinci və əsas onu məsləhət görərdim ki, oxusunlar mütləq, tarix oxusunlar, mütləq tarix oxusunlar, xüsusilə son 100 ilin tarixini oxusunlar, bizim ölkəmizin son 200 ildəki tarixini oxusunlar, üstəgəl sosial şəbəkələrdə yazılan ümumiyyətlə də, yəni sırf publikaya işləyən adamlarla, belə deyim, onların düşüncələrindən çox baş qoşmasınlar, əsas oxusunlar. Təhsil alsınlar və öz baxışlarını formalaşdırıb, ondan sonra baxsınlar proseslərə, ondan sonra baxsınlar ki, hə, nə düzdür, nə həqiqətdir, çünki ondan sonra özləri görəcəklər ki, kim düzdür, kim səhvdir. Çünki bizdə, ümumiyyətlə, sosial şəbəkələr çox iyrənc bir vəziyyətə gəlib. Yəni, məsələn, mən 6 il əvvəl həbs olunanda belə deyildi. İndi çox bərbat bir vəziyyətdədir sosial şəbəkələr. Baxırsan ki, yəni, belə deyim, heç kim özündən sual vermir də, mən kiməm? Yəni, sanki hər kəs Nelson Mandeladır və yəni, istədiyi adamı istədiyi kimi ittiham eləyə bilər, istədiyi adamı istədiyi kimi söyə bilər, istədiyi adam, adını da qoy ki, mən tənqid edirəm, sən tənqid açıq olmalısın. Adam özünə adını qoyub inqilabçı, məsələn, solçu inqilabçı, kommunist. Oturub, məsəl üçün, Budapeştə və yəni, buradakı insanlara ağıl öyrədir ki, filan şeyi Marksın 19-cu əsrdə yazdığı filan cızmaqariya uyğun niyə eləmirsiniz? Və yəni, minlərlə belə adamlar var da, təkcə indi ideoloji baxışı. Sırf həmin ideoloji baxışda olan yox, ümumiyyətlə. Ölkənin xaricində də, daxilində də, mən xaric-daxil söhbətini ayırmıram, amma yəni, o qədər belə işə yaramayan tiplər var ki, yəni, o adamların arasında 18-19 yaşında ictimai siyasi proseslərlə maraqlanan beyni ağ bir gənc gələcək, baxacaq, deyək ki, deməli, ictimai siyasi sektor bulardı. O adamları görüb yirənə bilərlər. Yəni, mən 10 tərəfdarıyam ki, ümumiyyətlə, gənclər, əgər ictimai siyasi proseslərlə maraqlanırlarsa, qoşulurlarsa, fərdlərə və ya siyasi qurumlara görə yox, öz təhsillərinə, dünyaya baxışlarına və öz vicdan tərəzlərinə uyğun yanaşsınlar. Ondan onsuz da həqiqəti görəcəklər ki, kim düzdür, kim səhvdir, kim həqiqətən mübarizə aparır, kim imitasiya ilə məşğuldur, kim saxtakarlıq eləyir və ya kim həqiqidir. Onu özləri görəcəklər. Sənə qarşı, özünə qarşı qərəz kimlə görürsən həbsdən sonra? Ən çox, yəni kimin hücumuna məruz qalırsan? Mən, söz hücumu mənasında. Belə deyim sizə, konkret mənə qarşı belə bir hücum yoxdur. Çünki indi bəlli şeylər var da, hətta ən o abırsız, həyatsız adamlar belə var ki, düzdür, fürsət gözləyirlər ki, məsələn, kiçik bir səhv eləyim, tökülüşsünlər, amma yəni çox gözləyəcəklər də. Amma yəni, özləri də bilirlər ki, o qədər asan deyil də. Yəni, mən 6 il içəridə yəni, bu cür sərt və güclü bir hakimiyyətlə əyxusda qala-qala mübarizə aparmışam da, yəni çıxıb 3-5 dənə uşağa, uşaq-muşağa yəni, yem almaram. Onu özləri yaxşı bilirlər, ona görə də yəni, hələ ki, sakitçilikdir. Siyasi proseslər baxımından, ictimai siyasi proseslər baxımından əlbəttə ki, müəyyən baxış ayrılıqları var, amma ümumilikdə deyə bilərəm ki, məsələn, mənim siyasi ictimai proseslərə baxışımı böyük ölçüdə ailə üzvlərini formalaşdırıb. Çünki mənim yadımdadır, yəni biz Bakı şəhərində yeni-yeni gələndə, yeni-yeni yaşamağa başlayanda hər gün bizim evimizə müxalifət qəzetləri alınırdı. Hətta saya bilərəm, Azadlıq alınırdı. Birinci müsavat alınırdı, Yeni Müsavat qəzeti. Sonra Yeni Müsavat qəzetinin tonu yumşaldı, artıq bizim evdə Yeni Müsavat oxunmurdu. Oxunurdu Gündəli Azərbaycan və Real Azərbaycan. Sonra İnullah Fətullayevi həbs elədilər, qəzetlər bağlandı, ondan sonra isə Müntəzəm Azadlıq qəzeti bizim evdə oxunurdu və yəni o qəzetlər formalaşdırıb mənim siyasi baxışımı, dünya siyasi belə bir görüşümü. Və siyasi
ümumiyyətlə proseslərlə bağlı ailə üzvlərimə həmişə dəstək veriblər. Düzdür, bəzi təbii ki, Azərbaycan mentalitetinə uyğun indi o məşhur mövzudur, amma yəni mən də o bəlirli qısıtlamalara məruz qalıram, amma yəni, hər halda yəni artıq bunlarla mübarizə aparmağa öyrəşmişik.